Şamaxı rayonu ərazisində fəaliyyət göstərən Doppler radarından 31 mart saat 12:00-də alınmış birbaşa radar məlumatlarına əsasən, radar ətrafı ərazilərdə buludlu və qeyri-sabit hava şəraiti müşahidə olunur. Quba, İsmaillı, Şamaxı, Ağsu, Kürdəmir, Abşeron, Sumqayıt, Xızı, Qobustan, Hacıqabul, Beyləqan, Füzuli, Zərdab, Ağcaqəbədi, Neftçala, Səliyan, Biləsuvar, Ələt, Ucar, Göyçay, İmişli, Sabirabad, Şirvan rayonlarının bəzi ərazilərində ara-bir intensivləşən yağıntılı hava şəraiti qeydə alınır. Radar məlumatlarına əsasən şərq ərazilərində mülayim qərb küləyi izlənir. Radarın proqnostik məhsullarından alınmış məlumatlara görə, yaxın 2 saat ərzində radar ətrafı ərazilərdə buludlu və qeyri-sabit hava şəraitinin davam edəcəyi, Quba-Qusar, Dağlıq Şirvan mərkəzi ərazı, Abşeron xızı, Şəki, Zaqatala, Milmöğan, Şirvan, Salyan iqtisadi rayonlarının ayrı-ayrı -ayr yerlərində ara bir yağıntılı olacağı, bəzi yerlərdə ara bir intensivləşəcəyi proqnozlaşdırılır. Şimşək çaqacağı, dolu düşəcəyi, çaylarda suulluğun artacağı ehtimal olunur.